Salam dostlar, hər vaxtınız xeyir. Hal-hazırda bir sayılı cəza çəkmə müəssisəsinin qarşısındayım. Biz körpə uşaqla, Polad Aslanovun anasından gəlmişik. Çox böyük ehtimal ki, Polad hələ Karsdadır. Karsda olduğuna görə bizə nə görüş, nə telefon danışığı vermirlər. Baxın, burada gözləmə, vətəndaşlar üçün gözləmə otağı var ki, vətəndaş gələndə rahat şəkildə orada oturub öz növbəsini gözləsin. Amma oranın qapısını belə açmırlar. Bizə zülüm, əziyyət verirlər. Biz bir saatdan çoxdur burada gözləyirik. Gərək bu qapı dağıla, gərək bu qapı vurula, gərək bu qapı yerindən oynaya ki, ondan sonra bu vətəndaşa görüş verələr. Sonra bizi insan, inanın ki, ölüm həddinə çatdırıblar bunlar. Bizi ölüm həddinə çatdırıblar. Mən körpə uşaqla bir saatdan çoxdur bu çöldə gözləyirəm. Ki, mən həyat yoldaşımın barəsində narahatam. Bir telefon zəngi versinlər, bir danışıq versinlər ki, mən görüm o sağdır, salamatdır. Səhər açılanda mən ədliyyə qalmayıb, pendensiyar qalmayıb, dib baş idarəsi, Ambusman aparatı, Beynəlxalq Qızıl Xaç Komitəsi hər yerə zəng eləmişəm ki, bu insan sağdır yoxsa xəstədir. Buranın müdürünə müsəlman qanın elə isimdə. Gəl ərzə ilə müraciət eləmək deyilir. Mən deputaya getmişəm. 20 aydır Polad Aslanov həbs olub. Mən DTK-ya da getmişəm. Bir saylı Bakı İstintaq tədrisxanasında olmuşam. Bir dəfə görüşdüm, mən ərzə yazmamışam. Sadəcə sənədlərimi vermişəm. Blankı doldurublar, veriblər. Səhərdən bir saatdır biz körpə uşaqla burada gözləyirik, amma bizə nə görüş verirlər, nə telefon verirlər, heç nə vermirlər. Nə deməkdir bu? Yəni bu vətəndaşın taliyi bu qədərmi bunlar üçün əhəmiyyətsizdir, bunlar üçün dəyərsizdir? Hara gedim mən, hara müraciət edim mən? Sonra deyirlər, çıxıb prezidenti təhqir eləyir, flankəsi tənqid eləyir. Siz yaradırsınız da bu şəraiti, mənə ölüm həddinə çatdırmışsınız. Mənə artıq ölüm həddinə çatdırıblar bunlar. Otaq var burada. Açın o otağın qapısını. Mən də burada bir saat deyirsiniz gözləyin, bir saat gözləyəcəm. Amma açın o otağın qapısını. Mən körpə uşaqla bu çovğunda gəlmişəm, taksi belə tapmırdım. Mən maşın belə tapmırdım. 2 saatdır mən evdə taksi gözləmişəm. Mən gəlmişəm, indi açınlar qapını ki, gözləmə otağında belə biz gözləyək. Yetər artıq bu qədər. Bu vətəndaşları ölüm həddinə çatdırıblar. Sonra deyirlər, vətəndaş çıxdı, özünü öldürdü, vətəndaş özünü asdı, özünə qəsd elədi. Daha demirlər ki, bu vətəndaş niyə özünə qəsd elədi? Bu qəsdə qədər bu vətəndaşı biz hansı həddə çatdırmışıq ki, bu vətəndaş qəsd eləyibdir? Nə qədər olar? Mən yoldaşımın taliyindən narahatam. Ürək damar xəstəsidir. Çəkisi 44 kiloqramla başlayıbdır. Hər dəqiqə, hər an mən evdə özümə rahatlıq tapa bilmirəm. Səhərə qədər mən yuxu yatmamışam ki, indi o soyuqdadır. Hər an komaya düşə bilər. Hara müraciət edim? Biri deyir ədliyyə zəng elə. Mən ədliyyə zəng eləm. O deyir pendensiyara zəng elə. Pendensiyar deyir ambusmana. Yəni hamı bir-birinin üstə atır. Mən hara gedim? Hara zəng eləyim daha? Hardan kömək istəyim daha? Rəsmi müraciətlər yazmışam. Heç kim baxmır bu işə. Milli Məclisə qədər müraciət etmişəm. Bir neçə deputatla bugün danışmışam. Dünən danışmışam. Hər yerə müraciət etmişəm. Nə qədər olar? Nə qədər olar? Niyə biz vətəndaşları ölüm həddinə çatdırırsınız? Mən bayaq da dedim, and olsun Allaha, bugün mənə görüş verməsələr, mən burada özümə qəsd eləyəcəm. Ya mən bugün mənə görüş verəcəklər, mən gəlmişəm yoldaşımla danışım, azlıq onunla dayandırmasını xahiş edirəm, çünki onun səhhətimlə bağlı mən narahatam. Mənə ya bugün görüş verəcəklər, ya mən bugün burada özümə qəsd eləyəcəm. Artıq məni hər şeydən dindən çıxardıblar, artıq bunlar hər şey, mən artıq səbrim qalmayıb, bilmirəm fikrimi necə ifadə edirəm. Mən bugün bu görüşü alacağım və bugün burada mən yoldaşımı görməmiş getməyəcəm. Yetər artıq bu qədər. Açın o qapını. Gərək bu qədər dava düşə, qırğın düşə. Bayaqlar açar yox idi, indi var. Bəsdirində, bəsdirində. Bu vətəndaşları bu həddə çatdırmayın. Bu vətəndaşları bu qədər tapdalamayın. Sizin də ailəniz var, sizin də evladınız var. Kreslonuza çox güvənməyin. Vaxt gələr, heç kim bilmirdi ki, Əli Həsənovun axı necə olacaq. Bugün Əli Həsənovu bir kvadratlıq belə stol arxasına salmışdılar. Bəsdirin, yetər artıq bu vətəndaşları ölüm həddinə çatdırmayın. Əzməyin bu qədər bu vətəndaşları. Bunun axı çox çəkməyəcək. Çox çəkməyəcək bunun axı. Vəsiqələrimi alıblar, dostlar, gözləyirik, indi görüş verəcəklər deyiblər. İndi biz gözləyirik, bizə görüş versinlər, verməmək, verəcəklər, verilməyəcək. Onunla bağlı mən məlumat verəcəm istimaiyyətə.